Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'nin Kahramanmaraş vilayetinin Göksun rayonunda 5.1 magnitudalı zelzele baş verib. Bu barədə Türkiye Daxili İşlər Nazirliyinin Təbii Fəlakət və Fövqəladə Hallar Agentliyi məlumat yayıb. 12 kilometr dərinlikdə baş verən zəlzələ Adıyaman, Qaziantep və ətraf vilayətlərdə hiss olunub. Evlərinə ciddi ziyan dəymiş vətəndaşlara mənzillərinə girməmək barədə xəbərdarlıq olub.